Salam, Tarif Şurası Azərbaycanda təbii qazın tariflərində ötən gün dəyişiklik edib və artıq bugündən iyulun 1-dən yeni tariflər qüvvəyə minib. Qərar əsasən Azərqaz İstehsalat Birliyinin baş direktoru Ruslan Əliyev studiyamızdadır və həm bizim suallarımızı, həm də tamaşaçıların suallarını, sosial şəbəkə istifadəçilərinin suallarını Ruslan müəllim cavablandıracaq. Siz canlı yayımın şərh bölməsində suallarınızı Ruslan müəllimə ünvanlaya bilərsiniz və mənim vasitəsiliyimlə Ruslan müəllim bu sualları cavablandıracaq. Ruslan müəllim, xoş gəlmisiniz. Çox sağ olun, müəllim. Təşəkkür. Ruslan müəllim, əvvəl ondan başlayaq ki, bu Tarif Şurasının qərarına zərurət nədən yarandı? Bəli. Zərurətin yaranma səbəbini mən qeyd edim ki, biz indi dünən özüm canlı olaraq 17.00-da Facebook üzərindən tam məsələlərə aydınlıq gətirdik. Yəni burada biz söhbət ondan gedir ki, qazın emal edən, qazı hasilat edən, yəni topdan satış qiymətlərindən baxılması çox böyük zərurət yaranmışdı. Yəni bu zəruriyyətə görə də Tarif Şurasına müraciət olunmuşdur. Yəni bu müraciət araşdırılması indi bəzən vaxtı hər hansı bir artım olanda sosial şəbəkədə də görürük. Yəni hamı yəni Tarif Şurası qiymətləri artırdı. Yəni bu müraciət olur və bu zəruriyyətdən əmələ gələn bir müraciət olur. Və bu yəni, müraciət olur, Tarif Şurası bunu araşdırır. Bəli, araşdırır. Əsaslıdırsa müraciət əlbəttə ki, əlbəttə əsaslıdırsa. Həm də bu bir gün yox, bəlkə də bu məsələ bir ilə yaxın idi, araşdırılırdı. Çünki burada məsələ ondan gedir ki, yanvar ayının 1-dən qazın toptan satışçısı artıq Respublika üzrə dəyişdi. Çünki yanvar ayının 1-dən kimi ümumi Respublika üzrə qazın toptan satışçısı Sokar idisə, bu artıq oldu Azərkontrakt. Burada isə məsələ nədən ibarət idi? Yəni bu günlərim ümumi qazın toptan satışını həyata keçirən təşkilat tərəfindən ki, qazın paylanması həyata keçirirdi. Orada müəyyən maliyyə itkisi vardı. Çünki bu ümumi 1000 kub üçün mən təxmini bir rəqəm deyə bilərəm, 40 manata yaxın. Belə bir itki vardı. Bu çünki biz topdan satış qazını alırdıq 75 manata. Bu yeni tariflə isə alacaq 110 manata. Ancaq bunu niyə bu topdan satış qiymətinə daha belə deyək, həssas baxıldı? Belə qeyd eləyək ki, bu günlərim topdan satış həyata keçirən təşkilatın elə bir digər resursları, iqtisadi resursları yoxdur ki, nə isə optimallaşdırsın və bu qiyməti bazara uyğun özü üçün müəyyənləşdirsin. Ancaq bu resurslar daha çox, belə deyək də, bu parakəndə satışı həyata keçirən təşkilatlar da var. O cümlədən Azərqaz. Çünki biz bu artımdan sonra biz daha çox optimallaşmaya, yəni qaz itkilərinin qarşısının alınmasına, bu yönümdə işlərimizi daha çox artırmalıyıq ki, həmin o topdan satış qiymətinin artımından sonra öz müəyyən bir qiymətimizi, belə də qazın maya dəyərinə uyğun işlərimizi təmin edək. Yəni bu formada, bugün burada zəruriyyət çoxdan yaranmışdı. Sadəcə bu pandemiya və digər məsələlərə görə bu məsələlər uzanırdı. Ruslan, bu izləyicilər hələ efirdən əvvəl də suallar ünvanlayırlar. Əsas məsələ ondan ibarətdir ki, həyət evlərində, fərdi evlərdə yaşayanlar daha çox qiymətlərlə bağlı narahatlıq keçirirlər və istəyirlər ki, siz onlara cavab verəsiniz. Bu həyət evlərində yaşayanların bu qaz təminatında daha çox ehtiyac olur da qaza. Tutaq ki, bina evində yaşayanlar daha az istifadə edirlər təbii qazdan. Bunu siz qəbul edirsinizmi? Bəli, qəbul edirik. Burada bir məsələ var ki, biz bu artımdan, yəni tariflər ki, 3 qrupa bölündü. Tutaq, 1 kubu 10 qəpik, 1 kubu 20 qəpik, 1 kubu 25 qəpik. Yəni bu 3 qrupa bölünən tariflərdə birinci qrupa aid olan abonentlərdə 51% təşkil edir. Və bu 51%-ni də siz qeyd elədiniz, yəni böyük əksəriyyəti bina evləridir. Yəni, bunu biz özümüz, belə deyək də, abonent bazasından da görürük. Sadəcə burada söhbət nədən gedir? Yəni, biz tikinti apararkən və bu işləri görərkən bu məsələlərə istiliyin itməməsi üçün daha effektli materiallardan istifadə edilməsi bu artıq gündəmə gəlməlidir. Çünki bina evlərində bilirsiniz ki, qonşu yox, yəni belə deyək də, yaşayış tək şəxsin özünə aiddir.
Ona görə bu evi dikərsən elə materiallardan istifadə etməlidir ki, bu istiliyin itməməsi. Düzdür, o bina evlərində indi bu əsasən də bizdə köhnə tikili olan bina evlərində ümumiyyətlə daha çox böyük faizi təşkil edəcək. Çünki onlarda belə deyir, götürdükdə həm kvadrat aşağıdır, həm də isitmə sistemi, əsgəriyyəti istilik təhsilat, Azər istilik təhsilat tərəfindən həyata keçirilir. Ancaq burada bir şey müsbət cəhətdə, bina evlərində daha çox yaranan müsbət cəhətlərin biri odur ki, istilik, yəni məhəllə qazanxanaları, o cümlədən Azər istiliyə verilən qazın maya dəyəri, belə deyək də, ona da baxılmışdır. O aşağı salınmışdır, 7 qəpik. Yəni bu böyük bir həcmdir. Yəni əvvəl 20 qəpik idisə, indi 13 qəpiyə. Bu gələcəkdə mərkəzləşmiş istilik sisteminin inkişafına gətirib çıxardacaq. Çünki fərdi şəkildə hərə öz üçün istilik sistemi qurması, həm bu ilkin kapital qoyuşu qoymaq, yəni bu xərci, sonra ona hər il texnik xidmət göstərilməsi, bu xərcləri də bəzi vaxtı vətəndaşlar, düz o xərclər gözə görünmür, ancaq o ümumi xərcləri gələndə bəlkə də qazın, belə deyək də, işlətdiyi qazın illik qiyməti qədər müxtəlif xərclər çəkilir. Ona görə bu mərkəzli istilik sistemlərinin inkişafı, mənə gəlir ki, bu dövlət bunda, bu proqramda əsas bu məqsəd budur ki, daha çox bundan istifadə eləsin. Burada iki cəhətdən, həm qaz sərfiyyatına azalmasına gətirib çıxardacaq ölkədə, həm də ümumi ekoloji vəziyyətin yaxşılaşmasına gətirib çıxardacaq. Çünki fərdi suda hərə kombi qoyur, yəni o həmin o atmosferə o qazın atılması, bu digər insanlara da təsəvvür edin, birinci mərtəbədə, ikinci mərtəbə yaşayan hər mərtəbənin yuxarı mərtəbəsi bu həmin atılan belə deyək də, o qazdan, yanmış məhsuldan mənzilinə daxil olur və bu ekoloji çox bəli, böyük bir problemdir. Vüsal Cümşudov yazıb ki, həyət evlərində kombi aya 50 manat pul yazır. Siz buna artıq cavab verdiniz ki, həyət evlərində də nəzərə almaq lazımdır və izolyasiya məsələlərini bəli, əlbəttə ki, evi daha tez qızdırmaq mümkün olsun bəli. Və daha gec soyusun. Elşad İbrahimov soruşur ki, Tarif Şurasına müraciətə belə tez baxıldı. Baxmayaraq siz deyirsiniz ki, bir ildir artıq bu müzakirələrə gedirdi. Bəs niyə əhalinin müraciətlərinə belə tez reaksiya verilmir? Mən sizi bu ictimaiyyət üçün açıq adam tanıyıram və bilirəm ki, reaksiya verirsiniz. Biz bilmirəm. Elşad İbrahimov hardasa sizə müraciət eləyib, siz onun belə bir müraciət özünüz də qeyd elədiniz. Marmar, mən çalışıram ki, feyz üzərindən insanlarla daha çox görüşlər həyata keçirək və hər gün, yəni belə deyək də, müraciətə də operativ cavab verirəm. Şəxsən, Tarif Şurasının qərarı hələ tam açıqlanmamışdır. Bəli. Siz artıq anons elədiniz ki, Tarif Şurası qərarlar qəbul edib və mən saat 5-də canlı yayında sizin suallarınıza cavab verəcəm. İndi o, bizim o izləyicidən də xahiş edərdik ki, Elşad adı oldu yəqin ki. Elşad İbrahimov. Elşad İbrahimov, yəni inboxda hər hansı bir müraciəti varsa yazsın, indi verilişdən sonra baxıb operativ cavab verərik. Ruslan müəllim, bu limitin azaldılması deyək, qiymət artımı deyək, bu həm də Azərqazın gəlirlərinin bir qədər artmasına və ya ziyanının azalmasına səbəb olacaq. Azərqaz hansı işləri görəcək bu vəsaitlə? Bu məsələ mən qeyd elədim. Burada əgər qazın topdan satış qiyməti dəyişməsəydi, bu Azərqazın daha çox gəlir əldə etməsinə gətirib çıxardacaqdı. Ancaq burada mən qeyd elədim ki, topdan satış qiymətində həm topdan satış, həm də qazın emalı və nəql olunması qiymətlərində artım baş vermişdir. Ona görə mən əvvəl qeyd elədim, əvvəl biz qazı topdan satış qiymətini alırdıq 75 manata, indi alacaq 110 manata. Yəni topdan satış artıq dəyişdiyinə görə biz sadəcə o həmin ortadakı fərq ki yaranır, o fərqi biz artıq özümüzün daxili optimallaşma və digər resurslarımızla onu biz belə deyək də balans qorunacaq. Burada ən təsir göstərisi ondan ibarətdir qazın maya dəyəri, ilkin maya dəyəri artıq artmışdır. Biz izləyicimiz soruşur ki, qeyri-əhali üçün, yəni istehsal müəssisələri üçün qazın qiymətində dəyişiklik varmı və neçə olacaq kubu? Yox, burada bir müsbət cəhət ondan ibarətdir ki, sənaye və kənd təsərrüfatına ümumiyyətlə toxunulmayıb. Yəni əvvəl də bir kubu 20 qəpik idi, yəni 1000 kubu 200 manat olduğu kimi qalıb. Yəni bu ölkə iqtisadiyyatına böyük bir dəstəkdir. Həm sənaye, həm kənd təsərrüfatı. Digər belə deyək də, qeyri fəaliyyətlə məşğul olan
qeyri-ahali abonentlərində isə 25 qəpik olub. O da mən deyərdim ki, yəni çox belə ciddi qaz sərfiyyatı olan müəssisələr deyil. Ən çox qaz sərfiyyatı olan müəssisələr sanayi və kənd təsərrüfatıdır. Burada da heç bir qiymət artımı olmamışdı. Tutaq ki, çürək sexlərində məsələn? Yox, artıq o qeyri-ahali kimi gedir. Yəni bu sanayi ancaq biz kənd təsərrüfatından gedir. Amma bu elə soruşduğu da qeyri-əhalidir. Yalnız kənd təsərrüfatı və istehsal sahələri soruşmur. Qeyri-əhali üçün deyir. Mən onu deyirəm ki, bu qrupa qiymət artımı olmayan qrup sanayi və kənd təsərrüfatıdır. Sanayi kənd təsərrüfatı. Digərlərinə aiddir. Digərlərinə aiddir. Qiymət artımı olandan sonra onlarda qiymət necə olacaq? Yəni əhali ilə eyni tarif olacaq? Xeyr, onlarda olacaq 25 qəpikdir. Bir kubi 25 qəpikdir. Elə limit olmadan 25 qəpik. O limit yoxdur. Ümumiyyətlə, əvvəldən də bizdə qeyri-əhali qrupuna limit olmamışdır. Limit ancaq əhali üzərində idi. 2200 kuba kimi 10 qəpik, 2200-dən sonra 20 qəpik. Qeyri-əhalidə heç vaxt limit olmamışdır. Bu tarifdə də qeyri-əhalidə limit yoxdur. Sadəcə qiymətdə fərqlilik var. Limit demişkən, artıq biz ilin 7-ci ayını yaşayırıq. Bu gün ilk günündə 7-ci ayın. Bu ilin limiti tutaq ki, əvvəldən bitibsə kimdəsə və ya 1700-ə, tutaq ki, 1200-ə az qalıb. Bəli. Onlarda artıq iyulun 1-dən tarifi, bu limiti keçmiş sayılacaqdır da. Bəli. O, çox gözəl sualdır. Çox sağ olun bu suala görə, Mahir müəllim. Yəni, bu sual ondan ibarətdir ki... Baxın, mən 1500 yandırmışam, 1700-ə çatmamışam. Yəni, bu günə kimi, kim, əgər, belə deyək də, o 2200-ə kimi həmin qaz limitindən istifadə edibsə, yəni artıq istifadə edib. Yəni, biz bu addımdan da yenə də geriyə qayıtmaq istəmirik. Yəni, qayıdılmayacaq və bu, çünki ümumi tapşırıq da belədir, həm Tarif Şurası tərəfindən, həm də rəhbərlik tərəfindən ümumi. Yəni, o geriyə qayıdılmır. Sadəcə, bugün ayın 1-dən, bu ayın 1-dən artıq növbəti ay üçün o limit artıq, belə deyək də, aktiv olacaq. Yəni, kim kub yandırıbsa artıq yeni tariflə ödəməli olacaq. Bəli, bu növbəti bu aydan artıq yeni tarifdir. Çünki artıq gecədən biz həm əvvəldən ödənişli sayğaclar, bu sistem artıq fəaliyyətə başlayıb. Sonradan ödənişli sayğaclar ki, mexaniki sayğaclar deyirlər. Yəni, o sayğaclar üzrə ayın 10-na kimi oxunuş həyata keçirəcək. Yəni, o oxunuşdan sonra növbəti bizim oxunuşumuzu keçirdikdə artıq o limit tətbiq olunacaq. Kimsə tutaq ki, əvvəlcədən sayğaca qaz yükləyib köhnə qiymətlərlə. Bəli. Onda necə olacaq, əgər limiti keçmiş sayısa? İstifadə etsin, yəni artıq istifadə edə bilər. Yəni, dünənə kimi, bugün gecə saat biz 2-dən bu prosesi başladıq. Ona kimi, kim ki öz kartına, yaxud da sayğacına bu yükləməri həyata keçirib, yəni köhnə limitlə o öz qazını işlədə bilər. Yəni, bu ancaq... Yenə deyirəm, əvvəldən ödənişli sayğaclar artıq bugündən limit tətbiq olunub. Yəni, bu smart tipli sayğaclardan gedir. Bəli, yəni kart tipli deyirlər. Mən onu deyirəm, yəni əvvəldən tutaq ki, 100 manat yükləyib, tutaq ki, sayğacı artıq yükləyib. Artıq onu istifadə etsin, yəni 100 manat ödəyibsə, o artıq köhnə limitlə sayılır və o, biz onu, belə deyək də, heç bir hesabatını aparmayacaq, yəni istifadə etsin. İlin sonuna qədər, sonra yanvarın 1-dən sıfırlanır limitlər və yenidən başlanır. Bəli, yenidən başlanır hesablanmağa. Düzgün. O sual, çünki mən baxdım, bizdə Facebookda, inboxda da suallar çox gəlirdi. Yəni, bir daha bu məsələ aydınlıq gətirirəm. Çünki bunun təkrarən həqiqədən deməyə ehtiyac var. Çünki eyni mövzulu suallar insanlar həqiqədən narahat edir ki, mən 2200-ü kubu keçmişdim, yaxud da kartımda var, sayğacımda var. Yəni, biz artıq onu sistemdə görə bilmirik. Çünki bu artıq o sistemdə bizdə o qazı artıq sayğacında bu yükləmə həyata keçirdə biz onu istifadə etmiş kimi hesab edəcəyik. Ona görə o narahat olmasınlar. Mən arada burada suallara da baxıram, ona görə üzrü sayın ki, həm də komputerə baxıram, amma... Ən gözəl odur, yəni suallar əsasında, çünki insanlar narahat edən hər hansı bir suallar varsa, tarif artıq qiymətlər demək olar, hamı məlumdur. Əsas burada indi texniki nəsə suallar varsa, əlbəttə buyursun. Təəssüf ki, suallar azdır, izləyicilər əsasən münasibət bildirirlər, amma hörmətli tamaşaçılar, izləyicilər, bu müraciət eləmişik suallar üçün, sizin rəyləriniz, münasibətiniz üçün yox, onları siz öz səhifənizdə yaza, öz izləyicilərinizlə bölüşə bilərsən. Ruslan müəllim bura suallara cavab vermək üçün gəlib. Qışa hazırlıqla bağlı hansı işlər görürsünüz hazırda?
Qış hazırlığıyla bağlı biz ən əsas işimizi proqram əsasında qururuq. Bu proqram da bizdə çağrı mərkəzinə gələn zəhlər, yəni qış dövründə çağrı mərkəzinə gələn zəhlər və hansı ərazidə olan problemlər əsasında görürük. Artıq biz planla bugünkü günə aylar üzrə qrafiki demək olar 100% həyata keçirmişik. İndi növbəti aylar hər ay üçün bizdə müəyyən təmir və tikinti proqramları var. O proqramlar zamanla, yəni hər ay üzrə həyata keçirilir. Yəni bu qış insanlar, siz özünüz də bir abunət kimi məncə də şahid ola bilərsiniz ki, yəni hər il qazın keyfiyyəti, yəni bu verilmə, yəni dayanmalar daha operativ baxılır. Yəni biz çalışırıq ki, bu məsələlərdə daha operativ olaq. Bu qışda abunətlərimiz tam rahat olsunlar. Yəni qazın verilişində tam dayanıqlığı tam bərpa olunacaq. Qazsız kəndlər çoxmu qalıb hələ? Var. Yəni bu yaşayış məntəqələri ümumiyyətlə qazlaşma həyata keçirilir. Bu proses hər il davam edir. Yəni bunu yəni əyani mən deyə bilərəm ki, hər il 100 minə yaxın abunət artımı var. Yəni bu abunət artımı düzdür, burada yeni tikililər də var, fərdi qazlaşma da var. Ancaq bununla bağlı, yəni yeni massivlərin qazlaşması həyata keçirilir. Bu aydan da biz 30 kənd yaşayış massivinin qazlaşmasını həyata keçirmək planımız var. Elnur Əliyev soruşur, deməli, deyir, salam Ruslan müəllim. Deməli, 1 kub metr qazın maya dəyəri neçəyədir və necə hesablanır? Sonra da soruşur, düz onu mən dəqiq başa düşmədim, deyir, səmt qazı deyir, niyə pulla satılır? Yox, səmt qazı, yenə deyirəm, o düzdür, sualı bilirəm, mövzu nədən gedir, ancaq bu Azərqaz səlahiyyətində olan məsələdir. Yəni, ümumi qaz səbətindən gedir söhbət, orada qaz səbətində, yəni qaz səbətin, belə deyək də, Azər kontrakt baxır o işə. Yəni Azər kontrakt da yəni az neftdən qaz alır. Düzdür, səmt qazı da həmin orada var. Sonra digər birgə belə müəssisələr ki var, yaxud da özəl müəssisələr tərəfindən qazın hasil edən müəssisələr ki var. Onlar da qazın belə deyək də alışını yenə də Azər kontrakt həyata keçirilir. Yəni orada o ümumi qazın dəyərinə baxdıqda, bir gün götürdək tutsaq ki, məsələn, az neft üzrə götürdək biz əgər qazın maya dəyəri təxmini 100 manata başa gəlirsə, məsələn, az neft onu satır Azər kontraktda 75 manata. Yəni, orada o qaz səbətinə aid olan sualdır qazın. Ona görə, yəni, bugün mən ona cavab verə bilərəm, amma tam forması belədir. Verişimizin bitməyinə təxminən 2 dəqiqə qalıb və suallar hələ də var. Sizin sonda bir müraciətiniz varmı ki, suallara bir dəfəlik bir nöqtə qoyasınız və sizə də Facebookda yazmasınlar, bizə də Facebook səhifəmizə yazmasınlar və baxıram, hələ də qiymət soruşanlar var ki, qaz neçə olacaq? Bu vacibdir, vacibdir. Mən yenə də bəzi məsələləri yenə təkrar demək istəyirəm, çünki buna da bizim bir xidmət borcumuzdur. Çünki insanları sual varsa, müraciət varsa, deməli, hərək ki, marifləndirməyə daha çox ehtiyac var. Bir daha mən sizə təşəkkür edirəm ki, bu məsələni həqiqətən gündəmə gətirmişsiniz. Çox sağ olun. Deməli, burada necə gedir? Yenə də 1200 kuba kimi qaz istifadə edəcək bir kubu 10 qəpikdir. Əvvəl olur. Bəli. 1200-dən 2500 kub arasındakı qaz həcmi artıq olacaq 20 qəpik. 2500-dən yuxarı isə olacaq 25 qəpik. Yəni, bu əhali abunətləri üzrə bizdə tariflərdir. Əvvəldən ödənişdir. Yəni, belə deyək də, bizim abunətlərin dilində desək. Yəni, onu soruşmuşsun, deyək, kartımda 100 manatım var. Smart sayğaçlar deyək də. İndi biz abunətlərin dilində ona smart sayğaç deyirlər. O sayğaçlar üzrə isə bu gecə, yəni ayın 1-i saat 12.00-a kimi artıq gecə keçdi. Ona kimi kim ki sayğacına yüklüyü və ya kartında hər hansı bir yükləmə həyata keçiribsə, onlar köhnə, belə deyək də, əvvəlki tarifdən istifadə edəcəklər. Yəni, onların etdiyi, belə deyək, tutaq ki, 1200-ü kub büyünlərin biz 10 qəpik ki qoymuşuq. Ola bilər, abunət ki, büyün bu günə kimi 2000 kub işlədib, 2100 kub işlədib. O işlədib, yəni onun biz artıq hesabat aparılmayacaq. Çünki bu, onun hesabat aparılması da özü bir, belə deyək də, bir növ bir haqsızlıq olar. Çünki büyün tarif ayın birindən dəyişirsə, yəni o vətəndaş... Qanunların vətəndaşın zərərinə geriyə qüvvəsi yoxdur. Bəli, yoxdur. Ona görə də o abunətlərimiz tam rahat olsunlar.
Amma bizim əsas müraciətimiz sonradan ödənişdir. Yəni mexaniki tipli sayğaclar üzrə müraciətimiz ondan ibarətdir ki, abunətlərimiz tam bu sayğacların oxunmasına şərait yaratsınlar. Çünki bu limit ki dəyişikliyinə görə vacibdir və bununla da bağlı hər hansı bir ola bilər, yəni oxunma həyata keçirməyən abunətlər mütləq müraciət etsinlər. Sonradan yəni onlarla belə abunətlər yaşamaması üçün, çünki biz onun üzərində hər hansı bir qaz həcmi qalsa, artıq biz onun yeni limitinə hesablayacaq, bu da narazılıq yaradacaq. Yəni ən böyük mənim müraciətim o mexaniki tipli sayğacları olan abunətlərdir. Qaldı ki, qeyri-əhali üzrə də qeyd elədik, sanayi və kənd təsərrüfatı üzrə qiymət dəyişikliyi yoxdur. Məhəllə qazanxanalar və Azərstili üzrə qiymət azalması var, yəni 20 qəpikdən 13 qəpiyə. Digər qeyri-əhali sektoru üzrə isə 25 qəpikdir. Ruslan müəllim, minnətdaram sizə. Xatırladım ki, qonağımız Azəriqaz İstehsalat Birliyinin baş direktoru Ruslan Əliyev idi. O, Tarif Şurasının ötən gün qəbul etdiyi və artıq bugündən qüvvəyə minən yeni təbii qaz tarifləri ilə bağlı həm bizim, həm də tamaşaçıların, izləyicilərin suallarını cavablandırırdı. Sağ olun.